Olsun. Mən Rəhmi Mürvətova sizinlə 5-ci sinif təzəddüm testinizdən izahlara başlayacaq. Bugün səhifə 14-dən izahına başlayırıq. Amma sizdən istəyim odur ki, kanala abunə olub videolarıma rəy yazasınız və kanalı sevdiyiniz insanlarla bölüşəsiniz ki, onlar da bu kanaldan faydalana bilsinlər. Və qeyd edim ki, 5-ci siniflər üçün bu kanalımda həm iş dəftəri, həm testlər, həm də sinif kitabının izahları yer alıb. Keçid edib, ətraflı tanış ola bilərsiniz. Gəlin, biz 1-ci sualdan başlayaq. Altına xətt çəkilmiş sözün ilk və son saitləri. İlk saiti E-dir, son saiti Ə-dir. Biz bunları ortaq nə götürə bilərik? Ortaq götürə bilərik ki, açıqdılar, incədilər və dodaqlanmırlar. Ona görə açığı götürərik, incəni götürərik, onlar 1-4 Y variantı. Elir Venn diaqramında yol verilmiş səhvləri düzəltmək üçün hansı fikirlərin yeri dəyişdirilməlidir? Leksik məna, qramatik məna. Aha, leksik məna, qramatik mənada söhbət gedirsə, baxaq sözlərə. Baxıram ki, Bakı əsas nitq hissəsidir. İsimdir. Və isə köməkçi nitq hissəsidir, bağlayıcıdır. Əsas nitq hissələrinin həm leksik, həm qramatik mənası var. Amma köməkçi nitq hissələrimizdə yalnız qramatik mənası var. Leksik mənası var, deyilsin. Amma məsələ, aha, deyil, biri götürəcək. Hə, bir də onu deyəcək, məsələ bundadır ki, uşaq var. Əgər bir fikir, bura aid, ancaq bura aid isə burada olur. Ancaq bura aid isə buradadır. Amma yox, hər ikisinə aid isə onda burada işarələnməlidir. Əsas bir xüsusiyyətidir, düzdür. Yalnız qramatik mənası var, bu da düzdür. Qramatik mənası var. Baxın, dördün yeri dəyişdirilməlidir. Dördün yeri dəyişdirilməlidir, ona görə ki, dördün yeri dəyişdirilməlidir, çünki üstündə qramatik mənası var burada. Yalnız qramatik mənası var, çünki yalnızdır. Niyə görə yalnızdır? Orada da yaza bilməliyik. Çünki hər iki sözün yalnız qramatik mənası var. Ona görə yalnız qramatik mənası var, çünki ancaq V-yə aiddir. Amma qramatik mənası var, çünki hər ikisinə aiddir. Çünki həm əsas, həm hükümətçinin sonradın qramatik mənası olur. Ona görə biz 3-4-ün yerini dəyişdirməliyik, düzgün cavab olacaq. Yazışı sətir, macəra olmalıydı, 5 sətir, biri götürürük. Məlahət olmalıydı, 6 sətir. 5, 6, 7, 8, 7, 7, 7, 7, 5, 6, qədəm sözü düzgün yazılır, 2, 4-də baxaq, qatı, qatı sözü düzgün deyil, qatı olmalıydı. Ona görə, qatı sözüdür, qatı sözü düzgündür. Bu qədər dövdürü götürəcək. İndi məsələ burasındadır ki, 4-5-6 ar üstündədir. 2-yə baxaq. Məharət. Məharət bizi düzgün yazdır. Doğru yazılanların üstündə veriblər. Ona görə düzgün cavabımız A variantı olacaq. Hansı cümlənin ilk sözü günün kar qarşılığı ilə başlayıb, söz düşdürüsün cümlüsünü qarşılığı ilə bitir. Əslində çoxdan bir az qarşıq sualını görünə bilərsiniz. Amma heç də qarşıq deyil. Deyir ki, hansı söz? İlk söz, günün kar qarşılığı. Birinci günün kar qarşılığı nədir ki? Kimlə başlasın? Gəlin, baxaq, bir də hansıda kimlə başlasın? Kosmik, kütüdür, geçir. Kivi olar, gözəllik olmaz. Tarifey olmaz, kiv. Aha, kimlə arasında qaldı. Yer samitin cüngüsü qarşılığı ilə bitir. Kusuşdur samitin. Kusuşdurun da cüngüsü qarşılığı yıldır. Bizdən də istəyir ki, yırla bitsin. Yəni, birinci söz. Şimdi məsələ A ilə Y variantları arasında qalmışdır. Yəni, bu iki sözə çıxıdır. İndi diqqətli oluruq nə? Biz baxırıq ki, bu bir Q-dan sonra nə gəlir? Kamil gəlir. Q-dan sonra Kamil gəldiyinə görə biz bunu çox düşdürüb kimi tərkib edəcək. Burada isə Q qalmaqal olduğu kimi qalır. Yəni, hər cəhəndə sözün sonu yıl oldu. Ona görə bizim cavabımız yıl variantı olacaq. Yaxşı, bu da 5-ci sualımızda. İradəli və səbirli insan nağıb olmaq əmr cümləsidir. Xeyr, bağa əmr cümləsi olması üçün mütləq xəbəri əmr şəklində olmalıdır. Amma bunun xəbəri əmr şəklində deyil. Ona görə, A variantı yanlışdır. Mütləq A
da garsonlu olmayan, garsonlu olmayan harfler var. Çok yürüyorlar. O, M, M ve E. Bunların garsonları yok. Ancak onlara çıkabilirler. Aha. Burada biz götürebiliriz. Bunları. Nane sözünü. Hı var burada, hı şarjı, onu bir içi götürmeliyiz, içleri silebiliriz. Sonra hı var burada, doğru da sileceğiz. Ve sonra bir cevabımız qald. D variantı. Hansı sözün tərkibində bütün saitlər qalın, açıq və dodaqlanandır? Aha, bu zov hamısı qalındır. Kösöv olmaz. Çünki bu incədir. Üç olanları sildik. Ümumiyyətcə, üçə baxmıram. İndi açıq saitlər. Açıqlar hansıdır? Üstü qapalılar. İndi baxıram ki, burada qapalı saitlər var. Ona görə dördü də silə bilərəm. Və fikir verirəm ki, bu zov sözündə U da var. Yəni, o da qapalı saitdir. Ona görə bunu da silsəm, qalacaq nə? Bir dənə B variant. Əslində, uşaqlar görsün, testlər asandır. Sadəcə bir-bir variantlardan baxıb çıxdaş eləmək lazımdır. Həyalı insan zalım olmaz. Həyalı sözü nədən düzəlir uşaqlar? Gəlin, baxaq. Həya sözündən düzəlir. Həya, həyalı. Quruluşçu düzəltmədə düzdür. Abırlı və utancaq mənasındadır. Bu da düzdür. Aha. İndi baxaq. Quruluşca düzəltmədir. A, indi məsələ burundan ibarətdir ki, uşaqlar. Həyalı sözü quruluşçu düzəltmədir. Amma. Bunun quruluşçu düzəltmə olması onun leksik təhlilinə aid olan bir şey deyil. Yəni, mənası izahı deyil. Leksik təhlil nə idi onun izahı, mənası? Ona görə biri götürə bilməliyik. Bir düzgündür. Sadəcə leksik mənası deyil. Ona görə gəlin, bir olan variantlarımızı silək. Abrulu utancaq mənasındadır, bəli, izah elədi. İndi qrammatik mənası. Qrammatik mənada heç bir zaman izah ola bilməz. Ona görə avtomatik 4-ü də silirəm. Bax, bu 4 var. Ha. Məsələn, bu leksik mənaya aid ola bilərdi. Amma ümumiyyətcə, burada qrammatik mənasını götürə bilmərik. Bu baxımdan düzgün cavab olaraq Y variantı olacaq. Aha, bizdən istəyir saatləri yerinə qoymaq. Saatləri yerinə qoyanda nəyə fikir verəcək uşaqlar? Baxıram ki, mütaliəsi. Birinci yerinə nə qoya bilərik? Ünü qoya bilərik. Burada da nə qoya bilərik? Əni qoya bilərik. Məhdud olur. Ona görə düzgün cavabımız 9-da C variantı olacaq. Aha, fikrin bitmədiyini və nitqdə pauzanın olduğunu bildirən cümlələrdir. Adətən biz bu cümlələri hansı cümlələrə götürə bilirik? D tipində cümlələrə. Ona görə 1-ə D-ni götürərik. 2-də, xəbər almaq məqsədi ilə. Xəbər almaq. Yəni, sual verir və cavab almaq istəyir. Düzdürmü? Deməli, sual cümləsi götürərəm. C-ni götürərəm. Amma hər sual cümləsi ümumiyyətcə cavab almaq məqsədi də daşınmır. Bəzən uşaqlara retorik suallar var. Həmin suallarda nəzərə almaq lazımdır. 1-ə D, 2-ə C-ni götürmək olar. Mətni uşaqlar, mən burada saxlayıram. Siz özünüz mətni oxuyursunuz və ondan sonra isə artıq cavablara baxaq, vaxt itirməmək məqsədi ilə. Yaxşı. Mətində oxucuya çatdırılan əsas məqam nə idi? Baxın, bu tip suallar 9-cu sinifdə də qarşınıza çıxacaq və çox düşəcək. Məqsədə çatmaq üçün kitab bir vasitədir. Yox, burada kitab məsələsi var, amma bir vasitə deyil. Sahibkarların və işə ehtiyacı olanların amalı eyni olmalıdır. Xeyr, səliqəli insanların işə təmin olması asandır. Xeyr, belə olsaydı onda bütün səliqəli insanların işi olardı. Məqsədə çatmaq üçün həssas və diqqətli, bəli. Yəni, bir insan iş görüşməsinə gedirsə, mütləq geyiminə, hərəkətlərinə, davranışına diqqət etməlidir. Bu baxımdan düzgün cavabımız D variantı olacaq. Sonra, mətnin giriş hissəsi. Biz bilirik ki, uşaqlar, mətn özünə neçə hissədən ibarətdir. Giriş, əsas və nəticə hissələrindən ibarətdir. Giriş hissədə gəlin görək bizə obrazlar haqqında məlumat verirmi? Xeyr. Aha, bircə dəqiqə gəlin baxaq, harada qaldıq. Aha. Obrazlar haqqında ümumi məlumat verilir. Bəli, ümumi. Amma ətraflı məlumatı artıq əsas hissədə görəcək. Gənclərin
qəzetdə çap etdirdikləri elandan bəhs olunur. Bir də, baxın, deyir, elandan bəhs olunur. Bir də ikini götürə bilər. Düzgün cavabımız 1 və 2 olar. Sahibkar və seçilən gənc. İşçi axtarır, düzdür. Deməli, biz 100% görürük ki, o işçi axtarır. Ona görə 1 olmayan variantları silək. Aha, iş axtarır, kim iş axtarır? Seçilən gənc. Tanışı ilə həmsöhbət olur. Tanışı ilə həmsöhbət olan uşaqlar, biz bilirik ki, gənc deyildi. Ondan söhbət edin, o biri idi. Ona görə 5 səhvdir. 5 səhvdirsə, 1, 3, 4, yəni Y variantı düzgün olacaq. Seçimin baş verdiyi məkan. İndi gəlin, baxaq görək, bu harada baş verir. Dəftərxanada işləmək üçün şirkətin sahibi qəzetlərdə elan verir. Deməli, bu hadisə uşaqlar qəzet redaksiyasında baş vermir. Ona görə bir səhvdir. Yəni, sadəcə otaqların birində cavab baş verir. Ona görə iki düzdür, bir səhvdir. Biz səhvi götürəcəyik. Seçimin başlayıb davam etdiyi vaxt. İndi gəlin, qayıdaq görək bu seçim nə vaxta qədər davam elədi? Nahara qədər. Yəni, nahara qədər o deməkdir ki, bütün gün deyil də, sadəcə bir neçə saat davam edir. Ona görə bu düzdür, bu səhvdir. Bizdən də səhvləri istədiyinə görə 1-i 3-ü götürəcəyik. Yəni, B variantı düzgün cavabımız olacaq. Şirkət sahibi seçimi həyata keçirərkən nəyə əhəmiyyət verir? Biz gördük ki, o birbaşa iştirakçıların davranışına, hərəkətlərinə əhəmiyyət verdi. Ona görə düzgün cavabımız C variantı olacaq. Sahibkarın tanışı dialoq zamanı nəyə dəqiqləşdirmək istəyirdi? O dəqiqləşdirmək istəyirdi ki, yəni, bu onun tanışıdır, kimsə tapşırıb onu, tapşırmıb, yəni, təsir altına düşüb, yoxsa düşməyib, bunu dəqiqləşdirmək istəyirdi. Ona görə də düzgün cavabımız A variantı olar. Şirkət sahibi bir müddət nəyə gizli saxlayır? Orada yanınıza gəlirsə, deyir ki, mən əsas şərtlərimi gizli saxlayıram. Sonra oğlan ondan soruşur ki, bəs niyə onu seçin? O da deyir ki, bax, mənim filan, filan, filan şərtlərim var. Son abzasda bəhs olunur. Son abzasda artıq o öz seçimini izah edir. Yəni, nə götürə bilərik? Öz seçimini əsaslandırır. Uşaqlar, bütün variantları oxumuram ki, çox vaxtınızı almayayım, amma izah eləməyə çalışıram ki, niyə onu və digər tərəfləri seçdim. Mətnin sonunda nöqtələrin yerinə uyğun bir fikir yazmaqla nəticə hissəni tamamlayın. Bax, test işlərinə diqqətli olun. Ola bilər burada sizdə nəticə yox, giriş hissəni istəyir. Ola bilər əsas hissəni istəyir. Yəni, ona görə mətnə mütləq diqqət edib baxmaq lazımdır. Deməli, o necə yanaşır? Aha, deyən qayıdaq mətnində sonuncu abzası nöqtələrin yerinə. Aha, deyir, mən daha münasib bildim. Bu seçimin tərəfsiz, obyektiv olduğuna şirkət sahibinin dostu da əmin olur. Dostu da inanır kimi cavabları yazmamız düzgün olar. İnsan xarici görünüşü və davranışları onun daxili dünyasına xəbər verir. Uşaqlar, əgər siz sadəcə bu fikri yazsanız, bu fikri izah eləsəz, səhv olar. Siz bunu mütləq obrazla əlaqələndirməlisiniz. Məsələn, yazacaq ki, mətnədə göründüyü kimi, sahibkarın seçdiyi gənc səliqəli geyimi, görünüşü, davranışı ilə diqqəti cəlb edir. Onun dişləri ağappaq idi, dırnaqları təmiz idi, kitaba qarşı hörmət edir, kitabı götürür, ayaqqabısını səliqəli saxlaması və s. kimi bu xüsusiyyətlər həmin gəncdə var idi və bu səbəbdən də sahibkar həmin gənci seçir. Yəni, belə yazmağınız uşaqlar düzgün olar. Növbəti video izahımızda isə artıq çox uzun olmasın. Növbəti video izahımızda Pifaqorun qürbətdə öyrəndikləri mətninin izahına baxacaq. Hələlik sizdən sağollaşıram. Kanalıma abunə olub, rəylərinizi yazmağı unutmayın. Və onu da qeyd edim ki, 5-ci siniflər üçün dərs qrupumuza qeydiyyat başlayıb. Siz də 5-ci sinif materialını əylənərək, öyrənərək, belə əyləncəli oyunlar əsasında öyrənmək istəyirsinizsə, dərs qrupumuza yazıla bilərsiniz. Açıqlama qismində rəylərdə sizə əlaqə nömrəsini qeyd etmişəm. Hələlik!